Sloveniyanın baş naziri BMT-də çıxışı zamanı İsrailli həmkarı Benyamin Netanyahu-ya səslənərək ondan müharibənin dayandırılmasını tələb edib. Mən İsrail hökumətinə yüksək səslə və açıq şəkildə bildirmək istəyirəm. Qanın tökülməsini dayandırın, insanların əziyyət çəkməsinə icazə verməyin, girovları evlərini qaytaran və işğala son qoyun. Cənab Netanyahu, bu müharibəni indi bu dəqiqə dayandırın. Stop this war now. Xatırladaq ki, İsrail ilə Həmas hərbi qruplaşması arasında müharibə 2023-cü il oktyabrın 7-sində başlayıb.